Bismillah. Bürclərin 15-21 iyun həftəsi üçün ən real proqnozu və həftənin ən şanslı və gərgin bürcləri. 15-21 iyun həftəsi üçün proqnoz bu dəfə daha sərt və realist enerjilər gətirir. Ulduzlar göstərir ki, bəzi bürclər üçün sıçrayış, digərləri üçün isə ciddi sınaq dövrüdür. Qoç, bu həftə səbr sınağından keçirsən, iş və şəxsi həyat arasında balansı qorumaq çətin olacaq. Tələskən qərarlar sonradan peşmanlıq yarada bilər. Boğa, pul və sabitlik mövzusu ön plandadır. Gözlənilməz qazanc ehtimalı var, amma xərclərdə diqqətli ol. Köhnə bir məsələ yenidən gündəmə gələ bilər. Əkizlər, sənin həftəndir, enerjin yüksəkdir, ünsiyyətlər uğurlu alınacaq, yeni tanışlıqlar həyatında dönüş yarada bilər. Xərçəng, daxili gərginlik hiss edə bilərsən, keçmişlə bağlı düşüncələr səni yora bilər. Amma həftənin sonuna doğru rahatlama gəlir. Şir, diqqət mərkəzində olacaqsan, iş və sosial mühitdə uğur qazanmaq şansın yüksəkdir. Amma egonu idarə etməsən konflikt qaçılmazdır. Qız, detallara çox ilişmək səni yoracaq. Biraz rahat olsan, işlər daha yaxşı gedəcək. Sağlamlığına diqqət et. Tərəzi, sevgi və münasibətlərdə gözlənilməz dönüşlər mümkündür. Kimsə sənə qarşı hisslərini açıqlaya bilər. Əqrəb, gərgin həftələrdən biridir. İşdə və ailədə təzyiq arta bilər. Sakit qalmaq bu həftənin əsas açarıdır. Ox atan, yeni fürsətlər qapını döyür. Səyahət və ya yeni layihə ehtimalı var. Risk almaqdan qorxma. Oğlaq, maddi mövzular diqqət tələb edir. Borc və ya planlaşdırılmamış xərclər çıxa bilər. Planlı hərəkət et. Dolça, həyatında dəyişiklik küləyi əsir. Yeni qərarlar və istiqamət dəyişiklikləri mümkündür. İntuisiyan güclüdür. Balıq, emosional dalğalanmalar ola bilər. Amma yaradıcılıq və ilham baxımından çox güclü həftədir. Həftənin ən şanslı bürcləri əkizlər, şir, ox atan. Bu bürclər üçün şans qapıları açılır. Xüsusilə iş və sevgi sahəsində böyük imkanlar var. Həftənin ən gərgin bürcləri Əqrəb, Xərçəng, Oğlaq. Bu bürclər daha çox sınaqlarla üzləşəcək, səbirli və diqqətli olmaq vacibdir.